Zöhr Bey, biz seni izledi. Bəli, mən imtina eləmişəm. Niyə imtina edirəm? Məsələn, bizim o qədər pensiyaların verilməsində, məsələn, bu sosial təminatların o qədər negatif hallar var ki, əgər biz o sənədləri, bunların o istədiyi o sənədləri, onların o istədiyi o pulu onlara verməkdən ötəri gərək biz ömrümüzün bu qalan 5-6 ili qalıb qalmayıb, onu onlara həsr edək. Sən o Sahil Babayevdir, Sambal Babayandır, nədir o sosial təminat naziri. Bu adam deyir ki, mən Şveçariya modelini gətirmişəm. Bundan 780 manat mən istəyir, maaş mı, şey mi, pensiya mı alım? Bu adam benim gelirimi ne bilir? Bu adam gerek o keçmişe de o yolları keçirsen, o devleti bilesen, devletçilik ne de onu bilesen, vətən ne de onu. Bu vətən benim, milletimden de karışık bir insandır. Bu adam benden diyorlar ki, benim Hafız Hacıyev'in gelirimi bilir veya da senin vay başkasının gelirimi bilir. Bunların, ben necə gedim ona, bilmir ki, benim belə deyək, vaxtıdır bunu, bunu verə bilməz, verir. Ama bunları eləmək istəmirlər. Ne kadar o qaziləri incidirlər, ne kadar pensiyacılar incidirlər, ne pensiya verir? Şveçariya modelini deyir gətirirəm mən. Hansı mı Şveçariyada cəmatın əmək haqqı 2000, 3000, 4000, 5000 dollardır. Sən onu verə bilirsən, gələk edersen kiməsə ağızlasan, kiməsə zəng edirsən. Mən də bugünə qədər hakimiyyətdə heç kimə zəng edəməmişəm. Ağız açmamışam, ağız açmayacağım da. Ona görə də mənə lazım olur. Onu mənə əgər pensiya vermək istərsə, bir dənə qazinin adına, bir dənə vətən müharibəsi iştirakçısının adına götürsünlər, versinlər. Mən də, əgər mənim imzam lazımsa, mən ona imza ata bilərəm. Amma mən gedib Sahil Babayevin qapısını da saatlarla gözləyəsi insanlardan deyiləm. Mən ölkədə 4 dəfə padişah prezident olmaq istəmişəm. Nətər, bizim xidmətimiz bəyəm yoxdur. Gidə indi Sahil Babayanların əlində qalaq. Bu bar uşaqlarına gedim mən belə dəyiş, möhtac olum. Onda Allah Tala elə bizi öldürsə, onda 1000 dəfə yaxşıdır. Ona görə bu baxımdan mən deyirəm ki, məsələn indi biz gördük, bəzilərinə 180 manat kəsirlər. Bu cür bir abırçılıq olmaz axı. Azərbaycanda görürlər ki, milli birliyi, gəlin bundan danışaq. Milli birliyi pozmaqdan ötəri bu dədəsinin anasını tanımayanlar hamısı yığılıb hakimiyyətə başlayıblar. Həqiqətən alqışlayıram. Çünki əlbəttə ki, siz hər zaman İsa Qəmbərlə əks qütblərdə olmuşsunuz. Amma buna baxmayaraq siz onu da bildirdiniz ki, ona qarşı da bu düzgün qərar deyildi. Adam hər halda dövlət başçısı belə deyə, vəzifələrini müvəqqətli olsa icra eləyib, Milli Məclisin sədri olub. Bu adama 180 manat pul ayırdılar. Təbii, bilsəm, yenə təkrar edirəm. Mənim əgər, təbii bizim problemlərimiz var, Səqəmbərlə. Onun hərəkətləri. O başqa şeydir, siyasət. Təbii, onun mənim onun xoşuna gəlməyə bilər, o mənim xoşuma gəlməyə bilər. Bu ayrı məsələ. Amma bu Milli Məclisin sədri olubdur. Bu həmin ərəfədə prezident səlahiyyətini icra edən bir adam olubdur. 5 ay, 6 ay nə olubsa, bunun üstündən xətt çəkmək olmaz axı. İndi bunu eləyən qüvvələr var axı. Bunun məsələn dövlət başçısı Nisə Qəmbərova xəstələndi, bunu müalicə elətdirdi. Bəxtəfər başlandı. Mən heç məni elətdirmədi. İndi məni daha yaxın bilirlər. Getdi məsələn Qəmbərov səni müalicə elətdirdi. Ondan sonra onu nəcir söhbət bu lazımdır. Amma indi elə qüvvələr var ki, çalışırlar ki, bu milli birlik yaranan dövrdə müəyyən qüvvələr ölkədə qarışıq salsınlar, müəyyən ölkədə olan insanlara qarşı əks təbliğat aparsınlar, dövlət başçısını fak qarşısında qoysunlar. İndi nədir, 180 manatla bu nə eləməlidir? Bu Milli Məclisin sədri olubdur. Və yaxud da mən nazir olmuşam. Götürün mənim tərcüməyə baxın, keçmiş komsomolun katibi olmuşam, nə qədər vəzifələrdə işləmişəm. Bu yekə həftə partiyanın sədriyəm, mənim 89 min üzvüm var. Bunu nəzərə almıyor. Yaptan çoxdur. Bəli, yapda nədir? Yapda yalanlar da deyiz, onlar götürsünlər, baxsınlar görək orada müdafiə edənlər bir dəcə nəyisə layiq edirlərmi? Məcbur ola bilər kimsə. Mən heç kimin də işinə qarışmıram. İndi Allah canlarını sağ eləsin. İndi nə yaradıblar özləri bilər öz işlərdə. Amma bizim bu partiya bu dövlətdən ötəri canını qoydu. Kim idi bu mitinglərdə dövləti müdafiə edən? Bu partiya idi. Amma bu partiya bu dərəcədə münasibət də düzgündür ola axı. Rayonlarda belə yerlərdə bizə, rayon təşkilatlarımıza yer vermirlər, obisini vermirlər. İndi Qəmbərov sən 180 manat bu. Bizdə bu söyüşdür, təhqirdir. Bunu xaric də bilir, daxil də bilir. Nə olubdur? Və sizin bir gecədə qumarda uduzduğunuzun qəpik. Bu Cavanşir mənim nə idi, bir deputatınız var idi. Bir iki şundan bundan qabaq yenə pulların hamısını başını bağladılar. Feyziyev. Feyziyevdir, nədir o? Bəli. Yaxşı, bu da onlar bizə olmaz. Hə? Olmaz. Niyə olmur? Ona görə də bilsən nətərdir. Qəmbərovsiyə verilən, utanç yatıran haldır. O cümlədən də mən də bunu görəndən sonra ki, əgər keçmiş prezidentin səlahiyyətlərini icra edən adama 180 manat verilsə, Hafız Hacıyev nə verəcək? Yətir 10 manat dəyərək sadə pensiya verəcək. Aparsın başına dəysin o verən nazirliyin, aparsın versinlər o qızlar axşamada duxu alırlar, Fransız duxu. Katibələr gündə 10 dəfə duxunu dəyişir, onlar aparsınlar versinlər. Bunlar vicdansız adamlardır. Bunlar ölkədə böyük bir pərxaşlıq, qarışıqlıq salırlar. Vəziyyət də sağımız, solumuz regionda vəziyyət belə.